Rusiya sülh məramlarının Qarabağdakı fəaliyyəti Azərbaycandan narazılıqla qarşılanır. Sülh məramlarının onlara verilmiş mandatdan tez-tez kənara çıxması, ermənilərin maraqlarına uyğun fəaliyyət göstərməsi onları Qarabağda arzu olunmaz qonağa çevirib. Sülh məramların fəaliyyəti fonunda Rusiya-Türkiyə birgə monitoring mərkəzinin mövcudluğunu nəzərə çarpmaması çoxsaylı suallar doğurur. Hətta bu mərkəzin simvolik fəaliyyət göstərdiyini və sırf Azərbaycanın könlünü almaq üçün yarandığını iddia edənlər var. Maraqlıdır, bu iddialar nə dərəcədə doğrudur? Qarabağda olan Türkiyə hərbiçilərinin proseslərə təsir etmə imkanı varmı? Ehtiyatlı olan polkovnik Şair Ramaldanov Yeni Sabah açıqlamasında deyib ki, monitoring mərkəzində Türk zabitlərinin fəaliyyət göstərməsi Azərbaycanın maraqlarına uyğundur. Monitoring mərkəzinin öz iş metodu var. Monitoring mərkəzinin sülhməramlı qüvvələrin hər birinin özünə məxsus təlimatları var. Onlar da o təlimatlar əsasında fəaliyyət göstərir. Monitoring qrupu orada müəyyən bir nəzarət mexanizmini yerinə yetirir. Onları müşahidə edərək müəyyən məsələləri Rusiya sülhməramlı qüvvələrlə birlikdə Azərbaycanın maraqlarına uyğun şəkildə gətirməyə çalışırlar. Qarabağda olan qardaş ölkənin zabitləri məhz Azərbaycan maraqlarını qorumaq üçün monitoring qrupunda təmsil olunurlar. Yoxsa onlar niyə yerləşdirilib ki? Təbii ki, onlar sülh məramlı qüvvələrin Azərbaycan maraqlarına uyğun olaraq addım atması və sülhün bərqərar edilməsi, qorunması məqsədi ilə monitoring aparırlar. Onların əlində elə imkanlar yoxdur ki, gedib silahla nəyəsə müdaxilə etsinlər, müşahidə edərək orada olan faktları həm Rusiya, həm də Azərbaycan tərəfinə təqdim edirlər. Müqayisəli məsələləri bir yerdə müzakirə edərək yekun nəticəyə gəlirlər. Onların fəaliyyəti bundan ibarətdir. Polkovnikin sözlərinə görə monitoring mərkəzinin açıq qrup olmaması səbəbindən məlumatlar gizli saxlanılır. Monitoring mərkəzi cəmiyyət üçün açıq bir qrup deyil ki, nə iləsə çıxış etsin. Belə bir fikir var ki, güya monitoring qrupu fəaliyyət göstərmir. Xeyr, belə deyil. Təsəvvür edin ki, orada monitoring qrupu olmasaydı, Rusiya sülh məramlarının qanunsuzluqları nə dərəcədə olardı? Monitoring qrupu yaxşı işləyir, çünki Azərbaycan tərəfi monitoring qrupunun fəaliyyət nəticəsində müəyyən məlumatlar aldı. Müdaxilə lazım gəldikdə müdaxilə edir. Müəyyən dövlət orqanları bundan faydalanaraq öz öhdəsinə düşən, bəzi ərazilərdə yerləşən, təmas xəttində olan proseslərlə bağlı müəyyən işlər aparır. Orada olan məlumatlar gizlidir. Rusiya orada nə qədər qalacaqsa, monitoring qrupu da orada qalacaq və qalması da məsləhət yeganə vasitə Azərbaycan tərəfinin öz maraqlarını qoruması və müşahidə edərək məlumat almasıdır. Əsas mənbələrdən biri də monitoring qrupudur. Onlara aid olan pilotsuz uçuş aparatları ərazilərə müşahidə edirlər, çünki Azərbaycanın buna imkanı yoxdur.